Salam hörmətli kanal izləyicilərimiz. Xırdalan şəhərində yeni bir həyət evimiz çıxıb satışa. 6 qarajdır. Baxın, belə bir evdir. Ev tam təmirlidir. Maşın sərbəst qarajına girir. Yəni evin altı tamamilə açıqdır. İstəyən adam qaraj kimi, istəyən adam otaq kimi istifadə edə bilər. Həyətində ağlay döşənib, qoşadaşdan dikilib, evin özü beton karkas fundamentlə tökülüb. Çox geniş evdir. Dəhlizidir. Dəhlizin sonunda mətbəxidir. Xatırladım ki, bütün kommunal xətlər var. Su, qaz, işıq, kanalizasiya var. Burada qonaq otağıdır. Kombi xətti çəkilib. Burada digər otaqdır. Çox geniş otaqlardır. Evin ümumi sahəsi 100 kvadratdır. 3 otaqlı ev 100 kvadrat. Qoşadaşdan tikilib. Burada geniş bir sanitar qovşağı var. Təmirdən sonra evdə yaşayış olmayıb, təmir yeni qurtarıb. Evdə son tamamlama işləri gedir. Və mətbəxi də elə bir otaq boydadır. Məktəbə dayanacağa yaxındır. Bu evin sənədi bələdiyyə sənədidir. Qiyməti 45 min manatdır. Real alıcıya danışıq yeri var. Hörmətli izləyicilərimiz, yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.